Dünən axşam saatlarından başlayaraq Həsən güclü külək səbəbindən Qoronboyun boluslu, Məşədiqaralar, Evazlılar kəndlərində elektrik enerjisinin verilməsində fasilə yaranıb. Rayonun bir neçə ərazisində iri gövdəli ağaclar aşıb. Güclü külək səbəbindən Bakı-Qazax magistral yolunun rayon ərazisindən keçən hissəsində sürücülərin avtomobillərini idarə etməsi qismən çətinləşib. Magistral yolun rayon ərazisindən keçən hissələrində metal yol ayırıcarlarına da zərər dəyib.